Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası Tərtər istiqamətindədir və atəşkəsin elan olunmasına baxmayaraq hələ də Tərtər atəş altındadır. Bu ana qədər Tərtərə 150-dən artıq mərmi düşüb. Nəzərə alsaq ki, onlardan da 4-ü Smerç raketləridir. Hər halda Tərtərin necə atəş altında olduğunu başa düşmək elə də çətin deyil. Məlumatlara nəzər salanda, məhz həmin sadaladığım mərmi sayı ilə bir ev tamamilə dağılıb. 18 evə və çox mənzilli yaşayış binasına, eləcə də xidmət sahəsinə və bir inzibati binaya da ziyan dəyib. Və nəzərə almaq lazım ki, artıq müharibənin bir ayı tamam olur və bu bir ay ərzində Tərtərə 15 mindən artıq raket və mərmi düşüb. Və təsəvvür eləmək olar ki, 15 mindən artıq mərmi, raket dedikdə, nə boyda ərazidə dağıntı, partlayış, yanğının olduğunu və yaxud ola biləcəyini təsəvvür eləmək elə də çətin deyil. Və yaddan çıxarmaq lazım deyil ki, 15 min mərmi ümum qoşun əməliyyatı zamanı istifadə olunan çox böyük bir ehtiyatdır. Və bütün bunların hamısı yalnız bir şəhərin üstə yönəlib. Atılan bu qədər minlərlə mərmi nəticəsində 17 nəfər dünyasını dəyişib, 54 nəfər yaralanıb, 845 evə ziyan dəyib, 132 ev, 31 yardımçı tikili, 2 sosial ev, 1 çox mənzili yaşayış binası, 2 istehsal obyekti, 11 ticarət, 2 inzibati bina və 2 ictimai yaşayış obyekti tamamilə dağıdılıb. Bütün bunların hamısını düşmən yalnız bir məqsədlə edirdi ki, konkret olaraq Tərtərdə mülki əhali belə bir təzyiqə dözməsin, şəhəri tərk etsin, təşviş, panika yaransın. Amma bütün bunların hamısına baxmayaraq, hətta indi də mən sakit yanım və hətta indi də mən sakitliyə görə deyəndim və hətta indi də maşınların hərəkət etdiyinin şahidi ola bilərdiniz, səs gəlirdi və digər tərəfdən uzaqdan da olsa artilleriya səslərini də eşitmək mümkündür. Digər tərəfdən hələ nə qədər çox mənzili yaşayış binasına, 24 sosial obyektə, 5 xidmət sahəsinə, 18 inzibati bina, bir sözlə Tərtər istiqamətində düşmən əlindən gələni bir ay ərzində elədi ki, şəhərdə dağıntı törətsin, fəsadlar yaransın, insanlar arasında mümkün qədər çox qırğın, itki olsun. Amma bunların heç birinə baxmayaraq, hətta bu anda belə Tərtərin atəş altında olmasına baxmayaraq, Tərtər yaşayır, sözün əsl mənasında qəhrəman şəhər statusunu özü üçün artıq qazanıb, bunu sübut eləməyə də dəyməz və digər tərəfdən də nəzərə almaq lazım ki, məhz düşmənin belə atəşdə də Azərbaycan ordusu da cavab verir və məhz düşmən atəş açanda şəhərdə və yaxud da ki, Tərtərin hansısa bir kəndi istiqamətində partlayış səslərini eşidəndə dərhal biz tərəfdən də artilleriyanın səsi eşidilir və konkret olaraq əgər düşmən tərəfdən 5, 6, 7 atəşin və yaxud da ki, partlayışın səsini eşitmək mümkündürsə, biz tərəfdən 1-2 mərmi top atəşini eşitmək olur. Bu nə demək? Bu deməkdir ki, Azərbaycan ordusu yenə də dediyim kimi konkret olaraq müəyyən hədəfləri müəyyənləşdirir və məhz həmin istiqamətdə atəş açır. Elə ona görə də gün ərzində və yaxud da ki, ertəsi gün bu istiqamətdə düşmənin hansısa artilleriya qurğularının, tanklarının və yaxud zenit raket komplekslərinin fərqləməsi, hansısa bir hərbi infrastruktur və hədəflərinin məhv olunması barədə məlumatı verəndə bilin ki, məhz bugün açılan atəşlər konkret olaraq öz hədəfinə çatıb. Tərtər yaşayır və bunun konkret olaraq biz şahidiyik.